19-cu əsrin sonunda bütün Avropanın aparıcı memarları Bakıda işləyirdilər. Unikal bir situasiya yaranmışdı. Bilirsiniz, bütün mərkəzi böyük Avropa paytaxt şəhərlərinin memarlıq və incəsənət institutlarının məzunları Bakıya ezamiyyət olunurdular. Bütün dünya bilirdi ki, burada çox böyük tikinti işləri aparılır. Və onların biri gənc 25 yaşlı memar Johann Wilhelm Edel idi və o 1880-ci illərdə birinci dəfə Bakıya gəlmişdi. Demək olar ki, Edel o dövrünün aparıcı Bakıda memarı idi və həqiqətən bu gözəl də malikanə onun layihəsi əsasında 1894-cü, 96-cı illərdə Politseyski, indi Yusif Məmmədəliyev adına küçədə tikilmişdi. Bakıda hal-hazırda fəaliyyət göstərən kafelər, restoranlar kommersiala daha çox önəm verirlər, kommersial fəaliyyətə. Amma ki, elə yerlər var ki, kommersialdan daha çox musiqiyə, rəsmə, incəsənətə yer verirlər və kafe də sadəcə bir hissəsidir. Şəhərdə art məkanı, art kafe o qədər də sayı çox deyil. 8 aylıq axtarışdan sonra müxtəlif növ məkanlar, maklerlərlə mən danışırdım, əlaqədə idim, göstərirdilər. Axırda burayla mən tanış oldum. İlk baxanda cəlb elədi ki, çox yaxşı vəziyyətdə deyildi, təmirsiz idi, baxımsızlıqdan qar, yağış, su, pəncərələr yox idi. Həmin müddətlərdə çıxış layihəsindən sonra mən və mənim komanda yoldaşlarım təbiətdə biz tədbirlər təşkil edirdik. Çadır düşərgəsi ilə musiqili tədbirlər. 300-400 nəfərlik. Həmin o karantin başlayan dövrdə də kütləvi toplaşmalara, kütləvi tədbirlərə icazə vermədilər. Bu tərəfdən də bizim işimiz dayandı və əldə də o qədər də maliyyə imkanlar geniş deyildi ki, lap yaxşı vəziyyətdə sərf edəsən bura və buranı daha tez müddətdə ərsəyə gətirəsən və fəaliyyətə başlayasan kafe fəaliyyəti kimi. Dostlar, tanışlar, ailəm, qohumlar və ya hər hansısa bir balaca kommersial işlər, tutam ki, texniki tərəfdən hər hansısa bir layihələr. Beləliklə yavaş-yavaş başa gəldi, ərsəyə gəldi bu məkan. Deməli, 3 ildir biz fəaliyyətdəyik, kafe kimi fəaliyyətdəyik. 3 il ərzində burada ətli heç bir qida satılmayıbdır. Vegetarian dostu qidalar və ya vegan qidalar burada satılıbdır. Müəyyən dövrlərdə burada vegan dolma da biz servis edirdik, evdə bişirirdik. Ümumiyyətlə, ətli qidanın satılmağının tərəfdarı deyiləm və bununla da kiçicik də olsa heyvanların yaşamasına bir növ öz görünməz dəstəyimi göstərmək istəyirəm. Göstərirəm də. Bax, dostumuz. Dostlaşmaq istəyirsən? Hə, Rast? Birazdan tanımırsan elə, birazdan. Çox adam var sənin evində. İndi o fikirləşir ki, bu qədər adam gəlibdi elə musiqi zat, bayaqlar soundcheck edirdik, musiqinin səsini tam qaldırdıq. O hiss edir ki, yenə həftə sonu tədbirləri kimi bizdə olurlar da başlayacaq yenə musiqi falan. Çok sağ olun. 19-cu əsrin sonunda, təxminən 1880-ci illərdə Rus imperatoru Nikolay I, belə deyək, müasir dildən desək, Azərbaycanlı iş adamlara, 3 qardaş, Lazaryan qardaşlarına böyük bir Balaxanı kəndində sahə bağışladı, təxminən 11 hektardan da çox. Və təbii ki, bir neçə ildən sonra o Balaxanı kəndində çox böyük bir neft yataqları tapıldı və İlya, Yakov və Babacan belə deyək, neft milyonçularına çevrildilər.
Bir neçə ildən sonra qardaşlar binanı satmalı oldular. Akopov soyadı olan bir milyonçu binanı aldı və binanın iki çox gözəl girişinin əsas portalların üstündə biz indi A benzilini görə bilirik. Binanı alandan sonra Akopov sahələri kommersiya strukturlarına icarəyə verirdi və məsələn 1918-ci 20-ci illərdə 1-ci Azərbaycan Respublika vaxtında bu binada Gürcüstanın səfirliyi yerləşirdi. İndiyə kimi Bakılılar bu binanı belə deyək Gürcüstan nümayəndəsi kimi adlanırlar. Sonra isə təəssüf ki 20-ci illərdə Rusiya işğalından sonra bina dövlət tərəfindən ekspropriasiya olunmuşdu və burada Sovet İttifaqı dağılana qədər faktiki insanlar yaşayırdılar. Belə məkan var olmalıydı ki, insanlar yaradıcılıqla məşğul ola bilsinlər. Hər bir şey azdan başlayır, çoxa doğru irəliləyir, inkişaf edir. Əgər ki, biz bugün 5, 10, 15 və ya məhdud yaradıcı insana dəstək olub, şərait yaradıb, kömək edə biliriksə, əlbəttə ki, Azərbaycanda yaradıcılıqla məşğul olmaq istəyi olan insanların sayı çoxalacaq. Bugün 10-dursa, sabah 100 olacaq, birisi gün 1000 olacaq. Şərait yaranmalıdır ki, yalnız yaradıcı fəaliyyətlərə köklənib fokuslana bilsinlər. Əgər onların da qayəsi, əgər onların da öhdəçiliyi ondan ibarət olsa ki, mən birinci özümə tutalım ki, pianino alım, ondan sonra başlayıram musiqi ilə məşğul olmaq. Lütf ki, gəl, mən sənə pianino verəcəm, gəl sən sadəcə otur, musiqi və bəstənə. Bunun üçün belə bir art kafe yaratdım ki, insanlar kifayət qədər çox yaradıcı fəaliyyətlərlə məşğuldurlar. Amma onlar üçün konkret olaraq bir məkan lazımdır ki, onlar gəlsinlər azad və rahat şəkildə yaradıcılıqla məşğul ola bilsinlər.